Salam dəyərli izləyicilərim. Mən Rəysaz Eşan Usta yenə sizinləyəm. Əvvəlcədən like qoymağı unutmayın, abunə olmağı da qətiyyən unutmayın. Bugün sizə Renault Malkar avtomobilinin çəkişini sizə göstərəcəm. Maşın Primorskidən gəlib yanıma və belə deyək, dal qabaq bamperlər və maşının bir böyrü kraskalanacaq. Disklər də kraskalanacaq. Disklərin belə deyək, pastan başlayıb köpmələr zatlar əmələ gəlməyib, bilmirəm. Yəqin ki, diski vaxtında qulluq olunmayıb, şkurkalanmayıb, nə bilim. Bəlkə də palçıqlı vəziyyətdə sürüblər, başlayıb elənçinə paslanma getməyə, sonra kraskanı qaldırıb. Hoşum nəysə, disklər qumlamağa gedəcək. Qumlamadan sonra mən bunları təzədən yenə kraskalayacağam. Dördü də belə bir vəziyyətdədir. Burada kraska soyulan yer və qabaq bamper. Qabaq bamperdə görürsünüzsə, bunlar hamısı kraskalanacaq. Bu hissədə dəyib, yarısı qopub düşüb, amma bilmirəm hara gedib yarısı. Yəqin ki, yoxdur. Qabaq bamper kraskalanacaq və burada arxa qapını bilmirəm harasa sürtüb, nə iş görülüb burada. Hoşum, arxa qapı kraskalanacaq. Burada qüsurlar olduğuna görə iki yerdə qüsur var. Burada mən perexod atacağam və qabaq qapıya da perexod atacağam. Skareysi bu, yəqin ki, mən belə fikirləşirəm ki, buranı kraskalayıb, qabaq qapını da kraskalayacağam, kırlaya perexod atacağam. Çünki kırlanın ucunda elə bir kraska qopan yerlər var idi. Oradan da oje dalineşi buferə gedəcək. Burada da buferə düşəcəm, görürsünüz. Bufer çartlayıb işlənəcək. Kraska sökülən yer və dalineşi burada işlər var. Kraska qopan yerlər var. Çox güman ki, bu hissəyə qədər gələcəm. Vəziyyətdən asılı olaraq, işdən asılı olaraq ola bilər ki, vəziyyət dəyişsin. Amma nə qədər də olmasa, hələ ki, bu hissədən bir böyrü və qabaq bufer gedəcək kraskaya. İnşallah bunu da sizə çəkib etap-etap göstərəcəm. Disklərin də vəziyyətini görürsünüz. Çox bərbad bir vəziyyətdədir, dəyərli izləyicilər. Hələ ki, bu qədər. Dəyərli izləyicilər, hoşum, dəmirçi gəldi, sağ olsun. Yəni, Əziz Usta gəldi, buranı düzəltdi və təhvil verdi, mənə getdi. Çox gözəl işləyib. Mən indi bunu sizə göstərmək istəyirəm. Bura görürsünüzsə xətti, yəni bu xəttdən yəni batıq var idi. Əgərsə görürsünüzsə hansı tərəfə yəni qoyuramsa heç bir şey yəni qalmayıb. Hamısı ideal bir vəziyyətdədir. Hətta bu balaca bir yerdə bura tinki batmışdı. Bunu da düzəldib. Sərgəli şəkildə heç yerə çıxmamaq şərti ilə akuratla sərgəli düzəldib, dəyərli izləyicilər. Yəni bunu sizə göstərmək istəyirəm ki, belə deyək, adətən yəni buradan deməyim odur ki, zəng eləyirlər ki, bəs Əziz Ustanın nömrəsini mən dəfələrlə demişəm ki, belə işi qıraqda tutalım, əgərsə 5 manata görürlərsə, yəni o görülən iş deyildi. Çünki nəyə görə? Ümumiyyətlə məsləhət olar ki, detala heç vaxtı laqumda dəyməsin, amma Əziz Usta buranı şkurka ilə işləyib. Çünki bunu yalnız və yalnız şkurka ilə təmizləyib ki, detal zədələnməsin və yanmasın. Laqunda ilə hansı usta, hansı dəmirçi ki, laqunda ilə işləyirsə, çalışın ona maşın
düzəltdirməyin, yəni dəmirçi işini gördürməyin. Əgərsə detallı laqunla vuracaqsa, orada oje 100% sizdə gələcəkdə nəsə bir problem olacaq və paslanma tez gedir. Plus da ki, detal başlayır oynamağa. Belə deyək də, dəyərli izləyicilər, yanmış məftil necədir, yəni. Əgərsə qaza svarka hara dəyirsə, qaza svarka həmin yerə dəydisə, oralar oje belə deyək də, müvəqqəti olaraq, yəni svarka gözə görünür, amma belə yaman günə qalır detal. Çünki nəyə görə? Detal ki, yandı, yəni orada oje əsər əlamət qalmır, gələcəkdə fəsad da verə bilir. O baxımdan məsləhət olar ki, maşınlarınızı yaxşı ustalara həvalə eləyəsiniz. Həm dəmirçi, həm malyar, həm motorist fərqi yoxdur hər bir sahədə. Belə dəyərli izləyicilər, inşallah etap-etap bunları sizə çəkib göstərəcəm ətraflı olaraq. Dəyərli izləyicilər, hal-hazırda gördüyünüz kimi maşın hazırdır. Mən maşını kraskalamışam və yığmışam da. Burada belə deyək, plastik söhbəti var. Həmçinin də mən bu tərəfdə gördüyünüz kimi burada da plastik söhbəti var. Bu tərəfi yəni kraskalamamışam və buranı da kraskalamamışam. Sadəcə olaraq lakla buranı bakrobat eləmişəm. Kraska bu hissəyə qədər gəlib, lak isə axıra qədər tamamlanıb. Burada da həmçinin lak axıra qədər gəlib və kraska bu hissəyə qədər gəlib. Belə dəyərli izləyicilər, amma bu hissədə gördüyünüz kimi yenə də eyni kraskadır, sadəcə olaraq plastik dəmir söhbəti var. Bunlar da bilmirəm niyə belədir. Bu hissə detala düşüb və belə deyim, birbaşa detal vurmuşam burada, amma burada seçim yoxdur. Gələk bu detallara. Bu detallar hamısı qaydasındadır. Perixod kraskası bu hissəyə qədər gəlib. Bura qədər perixod atmışam və lakı ortaya qədər gətirmişəm. Buradan belə kraskalanıb. Hamısı qaydasındadır. Əla bir vəziyyətdədir. Detalda gördüyünüz kimi qətiyyən qırış-zad yoxdur. Burada mən sizə göstərmək istəyirəm. Görürsünüzsə, heç bir qırış-zad qalmayıb. Hamısı ideal bir vəziyyətdədir. Kraskanın da oturuşuna, yəni gördüyünüz kimi söhbət yoxdur. Belə dəyərli izləyicilər və diskilər də kraskalandı. Bir daha dəyərli izləyicilər, burada bu bux yox idi, bux qoyulub. Bunlar da hamısı qara rəngdə, hamısı mat kraska ilə kraskalanıb dəyərli izləyicilər. Bütün hamısı kraskalanıb. Bunlar isə faraları da maksimal dərəcədə rəngini aça bildim. Çünki faralar içərdən tozlanıb və qaralıb içərdən. Ona görə də maksimal dərəcədə hər ikisinin rəngini aça bildim. Belə dəyərli izləyicilər, təşəkkür edirəm məni izlədiyinizə görə. Like qoymağı və abunə olmağı qətiyyən unutmayın.